Dirilişin baş sponsoru TEC Yuyucu Tozları. Dirilişin baş sponsoru Artego Saça Qulluq Vasitələri. Dirilişin sponsoru Bialay Bambuk. Dirilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Dirilişin sponsoru Melisa Group Yaşayış Kompleksi. Gününüz aydın olsun əziz gözəl izləyicilərimiz. Biz gəldik həyat tərzi efirdədir. Necəsiniz? Düşünürəm artıq yaxşısınız. Çünki biz gəldik axı. Artıq istəsəniz də istəməsəniz də saat yarım sizinlə evlərinizdə qonağıq bir fincan çay və həyat tərzinə baxırsınız. Həyat tərzinizi bizimlə dəyişəcəksiniz. Mən buna əminəm. Və bir mövzumuz var. Çalışacaq biraz danışaq, biraz da çoxlu danışaq. Çünki mövzumuz bənzərlər haqqındadır. Bənzəriniz varmı? Yəni sizə oxşayan bir insan varmı? Haradasa, Bakıda, rayonda və ya başqa bir ölkədə heç olubmu ki, göndəriblər şəkli ki, bax, bu necə siz oxşuyur. Bəlkə evdə oğlunuz oxşuyur. Bəzən deyilir ki, uşağa bax, elə bir cavanlığımdır. Bax, belə bir hadisələrlə rastlaşmışsınızsa, onda 51038-04 nömrələrinə zəng vurun, həm söhbət olaq, görək, bənzəriniz varmı. Mən isə qonaqlarımı təqdim edəcəyəm. Çoxdan gəlməyən, amma çox arzulanan, çox sevdiyim bir dostum burdadır. Respublikanın əməkdar artisti Vəfa Zeynalova. Vəfçika, xoş gəldin. Mikrofonları götür. Hoş gördük. Necəsiz? Əlayam, sizi görəndə. Vəfçika, sənin bənzərin var. Var. Qızındır. Yox, deməsin. O gün şəkil qoyub. Bir gözəl saytda oxudum, yadımda deyil. Yaxşı belə, özdə yazmışlar ki, model kimi. Elə bildim, inan ki, sənsən. Bilmirəm, bəlkə makyajdan sonra, bəlkə biraz... Mən heç oxşatmıram. Oxşatmırsan. Atasına daha çox oxşuyurlar mənim qızlar. Amma ki, belə saçları falan biraz oxşuyur. Bəlkə gülüşü oxşuyur, saçları oxşuyur. Qəribə bir gözəl belə gülüşlə. Dedim, Vəfan cavanlığıdır, yəni uşaqlığıdır. Yəni cavansan, amma. Mən dedin, ənləri, axşam bir balaca uşaqlıq şəkilim var. Belə əlimə keçdi, baxdım. Dedim, Nicat necə mən oxşuyur balaca oğlum. Mən də deyirəm, bu uşaqlar heç biri mən oxşamır, amma anladım ki, nəsə cizgilərim var, qəribə bir 10 uşaqlıq şəklinə dedim, hə, yox, bənziyirmişlər. Allah bütün balaları saxlasın. Amma mənim bənzərlərim daha çox qıraqdan olur. Bizim ümumiyyətlə, həm nəsildə, belə deyim də, hər kəs ağ dərilidir, daha saçları düz və yaxud rəngi daha açıq rənglidir. Amma ümumilikdə bizim nəsildə 3 dənə qız var. Yəni, biz bir-birimizə oxşuyuruq. Üçümüz də, bəli, qarayanızıq, üçümüz də buruq saçıq, cizgilərimiz demək olar ki, eynidir. Xal da varmı? Yox, xal yoxdur. Xal yoxdur. Onu sən seçilirsən. 100% səni seçə bilirlər ki, aba, bu vəfadır. Xalı mənə anam bağışlayıb, anamın xalına uğramışam. Amma belə, yəni, orada da heç kim, heç kim oxşamır. Yəni, bacılar, qardaşlar, hamısı ağ dərili filan, saçları tamam başqa formada, amma o qızlar da tam fərqlənirlər. Eynən də mən. Yan-yana qoysanız, elə bir siz bacılarsınız. Biz, bəli, üçümüz oxşuyuruq. Amma öz bacılarımla o qədər oxşamıram. İndi mən xayiş edirəm redaktorumuzdan, Vəfa xanımın qızlarının şəkilləri var, qəşək. Onlara imkan olsa, veriliş uzunu hazırlaya bilsəniz, əgər mütləq bir çatdıraq baxaq. Çünki çox xoşuma gəldilər. Çox şirin, çox gözəl makyaj, gözəl gülüşləri. Vəfa, sənə deyiblər də, sən gözəl gülüşün var. Bu haqda psixologumuz deyəcək. İlim psixologu burdadır. Həm də ilin psixologu. Sonu xanım, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Geç-geç gəlir sizi. Başqa yerlərdəsiniz. Yox, inanın ki, özünüzü yaxşı bilirsiniz ki, biraz çatdırmaq çox şəhətləndir. Bizi unutmayın, ilk sizi efirə çıxardan biz olmuşuq da həyat tərzi olur. Yox, siz hiç vaxt unutmaram. Necəsiniz? Hiç vaxt unutmaram, yaxşıyam, çox sağ olun. Sizi gördük, lap yaxşı oldum. Aha, bənzərlər olurmu, yoxsa bu psixoloji bir durumdur?
Bilirsiniz, əsl bənzərlik xarakter bənzərliyidir. İnsan özünə yaxın insanın, özünə uyğun xarakterdə insanı özünə sanki hesab edir ki, mənə bənzəyir. Bəzən deyirlər, mənim yarım. Aha. Baxın, odur bənzərlik əsl. Yəni, xarici görünüş bənzərlik sayılmır. Əsl bənzərlik... Sayılmır. Xeyr, sayılmır. Əsl bəs bənzərlik... xarici görünüşdən, məsələn, bənzərlik varsa İnanın onda... İnanın ki, xarici görünüşdə bənzər olan insanların xarakterləri bənzər deyil. Tamamilə fərqli-fərqlidir. Çox az hallarda genetik faktor olanda xarakterdə də bənzərlik olur, amma genetik olmayanda çox çətin hallardakı bənzərlik daxili bənzərlikdə olsun. Alınmır o. Yəni, görünüş bənzərliyi onsuz da tiplər var. Psixologiyada. Bəzi tiplər var ki, kökdürlər və baxırıq ətrafımızda. Qara saç, qara qaş, qara göz insanlarda çoxsunda bir-birinə bənzərlik var. Bəzən baxırıq arıq tipdə və yaxud da kök tipdə insanlarda bir-birlərinə bənzərlik var. Deyirik, ayda, sən bu tipdə insansan. Bunu psixologlar daha yaxşı bilirlər. O tiplərə ayrılma. Məsəl üçün, pasient içəri girəndə biz onun tipini bilirik. Əgər o insan kökdürsə, saçları nə cürdürsə, düzdürsə, onun xasiyyətini oxuya bilirsiniz. Qıvırcıqdırsa, ucu biz bilirik ki, bu xarakterdə insanlar nə tipdə olurlar. Mən nə tipdəyəm? Bir dən mən tipimi... Özümə maraqlı oldu, mən bir dən belə baxın. Bilirsiniz necədir? Hər tipin özünə uyğunluğu var. Sırf sizin ölçülərdə, bədən ölçülərdə, sırf sizin saçınız kimi, sizin arıqlıqda insanlar eyni xarakterdəsiz. Necə? Bəzən bağışlamağı bacaran, amma unutmayan insanlar. Hə, nə gözəl dediniz. Tübbədiniz, dedi Vəfa. Bağışlayıram, amma unutmuram. Nə qədər vaxt keçir, birdən deyirəm, ya, filan vaxt, deyilə, bağışlamışdın, ah, nə oldu, yadıma düşdü, yadıma düşdü, nə oldu? Yeri gəlmişkən, Tolik Elton Hanı, mən burada səsləndim bizim gözəl prodüserimizə, bir nömrəli prodüserimizə, Tolika, Tolik Eltonu gətirin, Elton bir nefirdədir, gəlib çıxmayıb, hələ gecikir. Odur ki, gözləyək, inşallah ki, gələr və gözəl nəğmələri ilə, yəni bildiyim qədər yeni bir nəğməsi var idi, onu biz də ekskluziv oxumaq istəyirdi, biz də gözləyirik Eltonu. Tomaya da buradan səslənirəm. Tomiçka, Elton gəlsin. Məndə olan məlumata görə yoldadır, çatır. Yoldadır, yaxşı, qoy çatsın. Belə, deməli, bəs Vəfa, məsələmin, Vəfanın stili... Mənə də maraqlı idi, gözləyirdim bayaqda, növbə gəlsin, çatsın. Bəli, Vəfa necə? Bilirsiniz, Vəfa xanımın tipinə baxdığımız zaman Vəfa xanım tipində insanlar çoxdur. Yəni, təbii ki, hər bir tipdə insanlar bənzər insanlar. Yəni, diqqətlə baxdığımız zaman bənzərimiz var. Bizim pasportumuzda yazılır da neçə nəfər bənzərimiz var. Bənzərimiz var. 97 nəfər, 96 nəfər. Bilirsiniz, Vəfa xanım tipdə insanlar bəzən içində ağlayan insanlardır. O göz yaşını içində axıdır deyirlər, bax o tip insanlardır. Üzgülür, amma içində çox içində axıdırlar göz yaşları, özü də həddindən çox. Məndə elə deyilmir, məndə də elə daxı. Məndə də elədir, heç o problemi ortalığa gətirmirəm. Öz daxili problemi ortalığa gətirmirəm. Bilirsiniz, necədir? Vəfa xanımda olan o xüsusiyyət sizdə qədərindədir. Amma sizdə olan da o xüsusiyyət Vəfa xanımda qədərindədir. Amma Vəfa xanımda olan o içinə axıtmaq göz yaşını o həddindən çoxdur. Yəni, üzdə bildirməz o insan. Düz elədir. Mən ümumiyyətlə sevmirəm ki, öz problemimi kiminsə üzərinə atım. Düzdür, bölüşə bilərəm yaxınlarıma, dərdimi deyə bilərəm, dostlarla paylaşa bilərəm. Amma yetərin dərəcədə, yəni sırf belə bütün günü öz pis, negativ auramı başqalarının üzərinə heç vaxt tökməyi sevmirəm. Ümumiyyətlə, belə insanları da sevmirəm. Belə insanlardan insanlar doğrudan da yorulurlar. Həm yorulurlar, həm də çox kənardan elə bilər ki, çox asandı da, gedim, deyim və ya bir də görsünüz ki, yazırlar ki, kömək eləyin. Və analiz cavabları WhatsApp-ından göndərirlər. Heç nə demirsən, deyirsən, göndərdilər, göndərdilər. Mən həmin gün özümə gələ bilmirəm. İnsan yüklənir. Mən başlayıram, yüklənirəm və onun problemini eləyirəm, özüm problemim. Və salam, mən özümə gələ bilmirəm. Müəyyən bir dost tanış elə xəstəxanada olanda, mən gedib onları dəymək mənim üçün o qədər çətindir ki. Gedib onları görəndən sonra mən həmin günü doğrudan özümə gələ bilmirəm. Müəyyən bir məclislər olur da, üzlənirək. O məclislərə gedəndə gəlirəm evə, həmin günü mən o atmosferdən çıxa bilmirəm. Müəyyən bir hadisələr olursa, o hadisələr bağışlaya bilmirsən özünə. Elə bil ki, üzərimə çökür, onu üstümdə, çinimdə daşıyıram. Belə şeyləri mən doğrudan çox belə, necə deyim, pis qəbul eləm. Sonra özümə bağışlamıram ki, niyə getdim ki, niyə də belə? Niyə mən o adamı, niyə gördüm ki, niyə də belə özümə pis olsun? Amma getməyəndə də onda da adam özünə bağışlamır ki, gərək gedərdim. Olmur. Baxın, göstərin məni, mən danışım da, danışmalıyam, axı demişəm, bugün çox danışacaq. Belə, necədir qeymim, qızlar?
Düyün qəşəng, hələ ki Elton gəlməyib, qızlar necəyik? Aha, Silibro Atelier'a təşəkkür edeyim. Bu dəqiqə, bir 15 dəqiqə bundan öncə geyim gəldi, çatdı lider televiziyasına və mən geyindim. Baxın, Silibro Atelier bizim moda evidir. Buradan təşəkkür edirəm Bay Aida Mamedovaya, yəni bizim gözəl modelyerimiza. Uzun müddət Rusiyada çalışıblar, Rusiyada işləyiblər, indi Azərbaycandadırlar. Və inanın, kataloqdan... Sadəcə göndərirlər ki, bax, bunu hazırlayırıq. Mən heç nə soruşmuram nə hazırlayırsınız. Soruşuram ki, nə rəngdə olacaq ki, mən ona uyğun ayaqqabı və ya götürüm evdən. Bax, burada görmüşəm, çox da bəyəndim. Siz də, əgər əziz dostlar, gözəl xanımlar, Sona xanım artıq Elnarə xanımdan nömrə də götürdü ki, mütləq gələcəm. Çünki hər birimizin vaxtımız çox azdır, hər birimiz istəyirik ki, vaxt az. Bir günə, qısa bir zamanda hazırlayıb bizə paltar versinlər. Sonra Rus demişkən, premyerkaya getməyək, vaxtımız yoxdur. Dizdim, ürəyinizdən deyirəm. Və sonra da deyirik ki, həm də əynimizə qəşək otursun. Bax, bu üçü birində Aida Mamedovadır, Elnarə xanımdır. Mən buradan təşəkkür edirəm Silibro Atelier'ə. Əgər bu geyimlərdən veriliş uzunu görəcəksiniz, gözlə, mən bunu verməyəcəm yəqin ki. Qara şalvar da hazırlayıblar. Hətta deyirəm ki, evdə şalvar, qara şalvarım var. Yolami xan, bu başqa cürdür. Siz də istəyirsinizsə, gözəl görünmək, xanımlar, sizə dəvət edirəm. Bay Aida Mamedova, gözəl geyimlər hazırlayacaqlar sizin üçün də. Və yeri gəlmişkən, mən əslində, sujetə varmı vaxt? Biz sujetə baxaq, daha sonra qayıdaq. Vaxt varmı? Artıqadan sujet istəyirdim, çünki... Aha, Artega baş sponsorumuzdur. Baş sponsorumuz Artega saça qulluq vasitələri. Vəfa xanım burada olanda olub da, siz Artegadan xəbərdarsınız. Sona xanım da olanda olubdur. Artega artıq hər birimizin sevimli bir, belə deyək də, deməyim ki, vasitələridir ki, hansı ki biz düşünürük ki, bu bizə kömək eləyir. Artega saça gözəl-gözəl qulluq eləyir. Artega vasitələri, saça qulluq vasitələri marketlərdə, dükkanlarda satılmaz. Amma salonlardadır. Getdiyiniz salonlara müraciət eləyərkən, stilistlərinizə müraciət eləyirsiniz. Deyirsiniz, bax, saçımı daramadan öncə bir maskalar, Artega-dan qulluq elə, daha sonra saçımı dara. Və ya saç düzüm eləyirik, və ya makyaj eləyirik. Birinci qulluq eləyək saçımıza. Çünki zədələnmiş saçlar, saç qıranlı saçları adətən öncələr kəsirdik. Saçı kəsmək istəmirdik. Deyir, neynim, saç qırandı, kəsməliyəm. İndi belə şey yoxdur. İndi onları malicə eləyirik, bərpa eləyirik. Bu da Artega gözəllik dünyası var. Həm Artega gözəllik dünyasında, həm də bütün salonlarda siz sadəcə stilistlara müraciət edirsiniz. Məsələn, mən instudiyaya gedirəm. İnstudiyada bütün stilistlər işlədirlər Artegadan. Amma Artega gözəllik dünyasına xüsusi gedirəm ki, saçma qulluq eləsinlər. O da Vəfa xanım. Yox, məncə saça qulluqdan danışırıqsa, dostlar, saça qulluq göstərək. Və Vəfa xanım elə qulluq eləyir ki, saçlara. İnanın ki, mən deyim ki, bəlkə ikinci bir elə qulluq eləyən mən stilistlərdən tanımıram. Çünki maskası, laminasiyası, şampunlar, o günü yuyur saçımı, deyirəm ki, təmizdir saçımı, deyir, yox, bunu yumalıyıq, çünki öz şampun olmalıdır, öz təmizdir. Belə, ona görə də Artega saça qulluq vasitələrinə buradan təşəkkürlərimizi bildiririk. Hətta saç boyası istəyirsinizsə, saç lakları istəyirsinizsə, fərqli laklar, fərqli saç boyaları var, amiyaksız, yəni qatqısız, təbii, tam təbii. Və ya gördüyünüz nömrələnmiş spreylar var, maskalar var, ampulalar var, hansı ki saçın dibinə yeridilir. Bax, bunların hamısını mən sizə... Ümumiyyətlə, sizi dəvət edirəm ki, sizə təqdim eləmək üçün, bax, bu Artega saça qulluq vasitələrini və sizi sevindirmək istəyirəm. Çünki bir qulluq eləyəcəksiniz, sonra deyəcəksiniz, ay, Laymə, nə gözəldir. Gəlin sürətə baxaq. Salam, əziz xanımlar. Bu gün sizə bizim... Gözəl şairəmiz Nazilə xanımın saçında etdiyimiz botoksu göstəririk. Nazilə xanımın saçına bir baxım etməli idik, amma baxdıq ki, bugünkü baxım seriyamızda laminasiya yox, sırf botoks lazımdır Nazilə xanımın saçına. Aşağı hissələrində olan saç qıranlar var və saç tüklər belə nazikdir. İstəyirik bugün həzimli və saç qıransız bir saç ortaya çıxardaq. Biz indi Nazilə xanımın saçını təmizləyici şampunla yuyuruq.
Gördüyünüz kimi əlimizdə tutduğumuz məhsul botoksun əsas kristallanmış məhsuludur, mayəsidir. Bu bərk haldadır. Bunu salırıq isti suyun içinə, mayə şəklinə düşür, ondan sonra qatırıq. 5 qram bu məhsuldan qatırıqsa, 25 qram mayəsindən qatmaq lazımdır. Kristallar əridi, artıq oldu mayə. İndi yenə bundan da 5 qram çəkirik. Saçların 80% suyunu götürdük. İndi hazırladığımız o mayeni saçlara sürtürük. 20 dəqiqə sonra isitmə şəraitində saxlayırıq. 1 santim məsafə qoyuruq. Sonra qalan hissəyə saç darağına çəkirik. Əgər daraqda bir az da olsun dərman qaldısa, o dərmanı burada çıxardırıq. Botoks məhsulunu saçlara çəkdik, hazırdır. İndi bu istilik şəraitində 20 dəqiqə saxlanılacaq. Qoyuruq. 20 dəqiqə istilikdə qalmalıdır. Nazilə xanım saçını indi soyuq su ilə yuyuruq. Buz kimi. Botoksu saçdan yuyuruq, soyuq su ilə təbii ki, ondan sonra maskadan istifadə edirik. 15 dəqiqə qalacaq maskada. Əziz xanımlar, sonucumuz göz qabağındadır. Nazilə xanımın saçlarının dənələri belə qalınlaşdı. Saç qıranlar demək olar ki, bir 50% yox oldu, gözə görünməz oldu. Yoxdur, heç yoxdur. Və parlaq oldu. Təşəkkür edirəm Artego ailəsinə və lider ailəsinə. Minnətdarlığımı bildirirəm. Lider TV hər zaman liderlərin televiziyası olduğuna görə, bizə də burada yer ayırdığınıza görə və gözəl-gözəl insanlarla tanış olduğuma görə sayənizdə əlbəttə ki, Lamiyə xanım, sizə və komandanıza xüsusi təşəkkürümü bildirirəm. Sənə nələr söyləsin Bu dənizin dalğası Səni mənə gətirsin Bu dənizin nəğməsi Sənə nələr söyləsin Bu dənizin dalğası Səni mənə Bu illəri
bu denizin nağmesi. Sen alay lay söylesin, gözlerini yumarken seni bana getirsin. Bu denizin nağmesi. Sen alay lay söylesin, gözlerini yumarken seni bana getirsin. Getirsin bana illeri, senle olan günleri. Aparsın bu illeri, sensiz geçen günleri. Çok teşekkürler. Ben teşekkür ederim. Hoş gördük Lamiya Hanım, Tefa Hanım, sizi salamlayıram. Bu güzel hanım adı yadımdan çıkıp Sona Hanım, özür istedim. İlin psixoloğu. Bayaqdan bizim xasiyyətimizi üzümüzə deyib. Lamiya Hanım, Elton belə ifasından sonra her şeye bağışlamaq olar deyil. Biz onu həmişə bağışlayırıq. Heç biz ondan küsmürük ki. Ha, bu gecikmə sənət, yaxşı. Sənəti olan insanlardan küsmək olmaz. Onun sənəti var. O gənc sənətkardır. Allah razı olsun sizden. Siz ne yaxşı ki. Həmişə deyirəm, arxanca da deyirəm. Sizin kimi. Deyirəm, gənc sənətkardır yani. Hürmət verən insanlar var. Biz sevə-sevə baxırıq sizin programı. Mən az programlar var ki, səmimi deyim. Yani, bir dəfə ansamblından gəlmişdin, gözəl, möhtəşəm. O vaxtdan onun o gözəl abu hava qalıb yadımda. İnşallah bir dəfə də ansamblından dəvət eləyərsiz. Onda da gecikməyəcəm. İnşallah bayramlar gəlir versin. Hə, söz verir. Qarşıda. Qarşıda o gecikməyəcəm. Könül xanımdan gəlmişdi. Könül xanımdan. Sonra salamlayırıq. Necəsən Elton? Mən yaxşıyam. Her şey yaxşıdır, şükür Allah'a. Tolik ilə işbirliyimiz uğurlu davam edir. Bilirəm, mən buradan səsləndim Tolik'e ki, Elton'u gətir, gətirdi. Tolik, tez ol, gətirdi. Toman salamlayıram, Tomuçka buradadır, gözəl dostum mənim. Bugünləri bizim bir gözəl dostumuz var, Ənvər Ənvərli, onun ad günüdür. Mən istərdim onu ürəkdən təbrik eləyim. Can sağlığı arzu edirəm. Bugün nə qədər insanlar gəldi. Biz günüdür. Də təbriklərə qoşulduq. Elman dostumuz var, piyanoçu bizim Elman Əzimov, onun da ad günüdür. Rəhmətlik bizim psixoloqumuz var idi. Adı yad necə yadına çıxdı? Ağabəy Sultanı. Onun da ad günüdür. Amma bugün mən bura gəlişim verilişə əsas səbəbi o idi ki, yeni bir mahnı hazır olub. Onu təqdim eləyəcəm bir neçə dəqiqədən sonra təbii ki. Ənvər qardaşım, təbrik eləyirəm sənə. Sənə adım mübarək, can sağlığı arzu eləyirəm. Çox sağ ol ki, gözəl bir sözlər yazdın və yeni bir mahnı araya ərsəyə gəldi və ekskluzivlərin Ənvərlinindir və ekskluzivlərin məkanı olan, bax bu veriliş, Lamiya xanım verilişi, həyat tərzində sənin ad günündə bugün bu mahnı inşallah səslənəcək. Ürəkdən təbrik eləyirəm Ənvər müəllimi, can sağlığı arzu eləyirik. Yəni doğum gününüz mübarək olsun və nə xoş bizə ki, bugün bu mahnı burada səslənəcək. Amma biraz sonra intizarda qalın, bizə baxın. yoxsa tez oxumaq olmaz. Lamiya xanım, mən də fürsətdən istifadə eləmək istəyirəm. Sabah bizim görkəmli rejissorumuz Lütfi Məmmədbəylinin 90 illik yubileyi keçiriləcək. Aha. Akademik Milli Dram Teatrına. Təbii ki, onu sevənlər çoxdur. İllər belə deyim,
illər öncə və müxtəlif işləri ilə bizim yaddaşlarımıza həkk olunub bu ad və Sahad 3-də Lütfi Məmmədvəlinin yaradıcılıq gecəsi keçiriləcək 90 illiyinə həsr olunmuş. Onu sevənlər, mən də dəvət edirəm öz adımdan, mən də onun bir tələbəsi olmuşam. İlk dəfə ilə sırf Lütfi müəllim məni ekrandan, mavi ekranlara çıxarıb, xalqa təqdim edib və həmişə mənə deyirdi ki, bax, bu filmdən sonra, serialdan sonra sən 5 il heç nə çəkilməsən, bu sənə bəs eləyəcək. Amma üstündən artıq 20 il keçib, yenə də məni Lamiyə deyərək də obrazdan çağırırlar. Dodaqdan qəlbə, taliyin qisməti. Mən çünki vəfanı ilk dəfə... Nazim Hikmətindir, yox? Yox, Yaşar Nuri Güntəkin. Güntəkin. Mən bir serialdan tanımışdım, düzdür, o serialın adı yadımdan çıxıb. Amma Bəyaz Həyat. Bəyaz Həyat, hə, o serialdan vəfanı tanımışdım. Çox popülar serial idi, yəni ilk dəfə Azərbaycan teleməkanında tutmuşdu, belə deyək ki, yəni sevilmişdi. Məsələ, həmin Talin qismətindən sonra ilə 5 il keçdi, yox, dəvətlərim çox oldu, hədsiz çox oldu. 5 il keçdikdən sonra həmin serial Bəyaz Həyata... Belə deyim, yenidən çəkildim, amma yenidən... Düzgün proqnoz idi ki, sən 5 il hələ lazım deyildi heç bir serial, amma görürsən yenə də... Sən sənətkar idi Lütfi müəllim və artıq rejissördü, görürdü. Yəni, birdən bir şey olanda deyirəm ki, onun sənarisini biz yazmışıq. Lütfi müəllim sənarisini özü yazmışdı ki, amma görürdü. Həm də gözəl insan idi. Mən belə tam gənc yaşlarımda demək olar ki, Akademik Milli Dram Teatrına qədəm bastım və mən orada, belə deyim, qapıda işləyəndən səhnə ustasına kimi, aktyoruna, rejissoruna kimi hamı Lütfi müəllimlə məsləhətləşirdi, hamı Lütfi müəllimlə kömək istəyirdi. Çox qəribə insan idi. Özü də dərhal özünü atırdı ortaya, özü düşürdü qabağa, gedirdi. İstəyir uşaq olsun, istəyir böyük olsun. Gedirdi o insanla həmin o işini çözürdü, hər kəsə çatırdı, hər kəsə. Çox, belə deyim, insani xüsusiyyətləri yüksək olan biri. Rejissoru idi, insanı idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, o dünyasını versin. Və iki gündən sonra görkəmli sənətkarımız İlhamə xanım Quliyevanın il dönümüdür rəhmətə getməyindən. Yəni, sənətkarlar əslində yaşayır, ölmür. Və yəqin ki, cümə günündə bizim verilişimizdə də biz yad eləyəcəyik və elə məhz xüsusi qonaqlar olacaq ki, İlhamə xanımın haqqında həm danışacaq, həm oxuyacaq. 5-ci gün olacaq bu. Belə, Elton, biz bənzərlərdən danışırıq. Sənin böyük qızın sırf sənə bənziyir. Hə, Allah bütün balaları saxlasın. Allah bütün balaları saxlasın. Məryəm hə, mənə oxşuyur böyük qızın. O dilləri kopyasıdır. Elə bir kopya. Yatmağı da, yemək yeməyi də çox xüsusiyyətlər bənziyir. Mən yəni, baxıram, öz-özümdə gülüş yaradır. Təbii ki, insan... Maşallah. Sizin də bir gözəl gül balabız var. O Moskvada mən onu qucaqladım, öptüm ilk dəfə. Yəni ki, mən heç vaxt onu görmürdüm. Allah saxlasın, çox zəki bir uşaqdır. Allah bütün balları saxlasın. Amma böyük oğlum mənə bənzəmir. Balaca mənə bənzəyir. Hə, mən onu deyəcəkdim ki... Sən də böyük qız sənə bənzəyir. Böyük qız Məryəm mənə oxşuyur. Nuray amma mamasına oxşuyur. Nuray Tomu oxşuyur. Amma Məryəm çox məndən bəhrələnibdir. Elə bir ki, baxıram, insanda özündə belə çox maraqlı bir xüsusiyyət yaranır. Belə sevinirsən, fərəhlənirsən, baxırsan, izləyirəm məsələn Məryəmi, hər dəfə izləyirəm, görüm nəyinir, nə işləm. Baxıram ki, çox oxşuyub mənə, düzdür. Nənəsinə də oxşarlıqları var. Məsələn, elə xüsusiyyətlər var ki... Sənin anana. Mənim anama oxşuyub, mənə oxşamayıb. Məsəl üçün, yer işidir, sonra məsəl üçün... Nənəsinə bənzir. Öz çay içdiyi, öz stəkanı var, heç kimi onu vermir, özü o stəkanı içir. Mənim fərqi yoxdur, mənə bu stəkanlarda çay içir. Çox qəribə xarakter. Yəni, oxşuyub. Amma mənə tam, yəni ki, belə deyək də Elton sifətdir. Elton sifətdir. Mən hərdən deyirəm, Sona xan, Eltonun hansı xüsusiyyətləri var? Sona xan bir psixologdur ki, buraxmayacaq mı sən? Bugün hamını burada analiz edəcəyim. Bilirsiniz, Elton bəyin tipinə, insanlar tipə görə ayrılır və o tipə görə də hər insanın özünə məxsus xarakteri olur. Elton bəyə baxdığımız zaman, bəlkə də yəqin ki, mənim təsdiqləyə, insan var ki, qarşındakı insan ona səhv edəndə, onun üzünə vurur ki, sən bunu səhv etdin də, yəni haqqını tələb edir, belə deyə. Amma Elton bəydə o yoxdur. Elton bəy qarşısındakı insanın üzünə deyə bilmir ki, sən bunu səhv etdin. Düz deyirsiniz, mən razıyam. Bəs nə deyir?
Onu ürəyimdə saxlayıram, nə vaxt, nə vaxt, heç deyə bilmirəm. İstəyirəm, özü düzəltsin, özü düz olsun. Şans verəndir. Nə vaxt, nə vaxt? Ancaq uzaqlaşıram. Məsələn, görürəm ki, başa düşmədi, tutaq ki, məsəl üçün, o mənə... Amma demirsən ki, səhv. Amma deyə bilmirəm də, o mənim, elə bir ki, haradasa bilmirəm. O nə deməkdir, o mənim xasiyyətindən irəli gəlir. Bəli, o xarakterdir. Cizgilərində xarakter oxuyur. Yəni, məndə o... Tapışam, ekstrasens tapışam. Məndə o xüsusiyyət yoxdur, nə bilim, deyə bilmirəm səhv. Çünki hər halda xüsusiyyət də var, həm də ki, insanın səhvini də təklikdə insan gərək özünə desin. Yəni, adam var ki, hamının içində deyir, bu yaxşı hal deyil, ya. Yəni, bir söz var, deyir ki, danışdığın doğru olmalı, amma hər doğrunu da söyləmək haqqın deyil. Yəni, ona görə də, məsəl üçün, məndə o ümumiyyətlə yoxdur. Amma mənim də xüsusiyyətim, Allah kəsin, heç belə də olmaq yaxşı deyil. Çünki də adam nə qədər deməz, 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 axır bir dəfə deməlisən axı. Amma yığılır içində qalır. Amma onu deyə bilmirəm də, nə bilim, bax, mən o, Məryəm, bax, o barədə də Məryəm mənə oxşuyub, məsələn. O da deyil. Görəm, içində çəkir, deyə bilmir. Amma, hə, amma Nuray... Tip bənzərliyi. Bizim ama her şeyi deyir maşallah. Çünkü tip bənzərliyiz var ona göre. İnsanlar gəlir. Deməli o xüsusiyyətlər deməli keçib ona. Xüsusiyyətlər və cizgilərdə olan insan cizgisi necədirsə onun xarakterindən danışır. Mənə çox maraqlıdır Sonuq xanım. Həm hər zaman məsələn birə söz deyirik də bu axır zaman uşaqları çox belə hiperaktiv, çox belə enerjili, çox ağıllıdırlar. Mən həmişə düşündüm ki bu niyə belədir görəsən. Deyirdilər əvvəl belə deyir uşaqlar indi başqa cür olublar. Bir alimin bir söhbətinə qulaq astım. Deyir ki, yəni bir şiri əhəlləşdirmək üçün 20 il vaxt lazımdır da. Onun balasını təzədən gərək 20 ilə yenə də əhəlləşdirəsən. Amma insan övladı deyir, insanın 30 ilə qazandığı təcrübə övladına intikal eləyə bilir, yəni keçə bilir. O 30 illik təcrübəni. İndi maşallah o gün Lami xanım deyirəm ki, sizin övladınız maşallah, maşallah çox ağıllı savadlı uşaqdır. Baxıram ki, maması savadlı, ağıllı, atası gözəl insan. Deməli, bu övladda da özünü göstərir də, yəni. Süz. Və bir çox insanların övladları bənziyir, yəni atası, anasına. Həddindən çox. Bəzən də tam əksi də olur. Görür ki, valideynlər oxumuyub, heç təhsilsizdir, amma evladlar oxuyub. O da ondan irəli gəlir ki... Evladlar çox ağıllı olur bəzən. Ondan irəli gəlir ki, valideyndə olan o çatışmamazlığı evlad görür. Bəs yaxşı valideyn var ki, elə gözəl valideyndir. Amma evladı... Belə biraz deyəcək. Valideyn boşluq edir. Boşluq. Orada özü mükəmməldir, yoldaşı mükəmməldir deyə. Evlatların da helal olacağını arxayın olur. Arxayın olur. Ona görə də ən vacib deməli biz bu, belə deyək də, o məxrəcə gəlir ki, tərbiyə çox vacibdir. Yəni, dindən çox vacibdir. Tərbiyə yəni vacibdir. Çünki bir də uşaq gördüyünü götürür də ailədə. Belə, əslində doğrudan da uşaq gördüyünü götürür ailədən. Belə, buradan təşəkkürlər bütün sponsorlarımıza, amma yeri gəlmişkən Bialayev Bambuk'dan danışacağım. Bizim növbəti baş sponsorumuz, bilirsiniz ki, bütün xanımların sevimli kapsulalarıdır. Çünki arıqlamaq istəyən xanımlar daha çoxdur. O da psixoloji durumda əslində sonra xanım, düzdür mü? Bir xanım əgər kilosu varsa, ən böyük kompleks odur. Aha. O xanım depresiyada ola bilər. Biz de istəyirik ki, depresiyaya düşməyəsiniz və artıq kilo olmasın sizdə. Bunun üçün Bialayev Bambuk. Bax, belə saxlayıram, göstərirsiniz. Deməli, kapsulalardır. Sadəcə, hər gün səhər tezdən 2 kapsula içəcəksiniz. Ac qarnına içəcəksiniz, əziz xanımlar. Amma deyim ki, bir həftəyə kilo yarım arıqlama şansınız var. Bundan başqa, 2 həftəyə 3 kilo, 3 həftəyə 4 kilo, 4 həftəyə 5-6 kilo arıqlama imkanınız var. Və mən sizə nə demək istəyirəm? Xanımlar və bəylər, əslində, arıqlamaq, kilo vermək və ümumiyyətlə biraz özümüzü arca Yaxsız axı, onun içində heç narahatçılıq çəkməyəsiniz deyə, belə deyək ki, ətraflı məlumatınız olacaqdır, mütləqdir bu. Amma zərərək ki, ətraflı məlumatınız olacaqdır, mütləqdir bu. Amma zərərsizdir. Ziyansızdır. Mən sadəcə demək istəyirəm ki, preparatın tərkibi insan orqanizmi üçün lazım olan zülallar, mineral maddələr, mikroelementlər və vitaminlərlə zəngindir. Bundan başqa maddələr mübadiləsinin intensivliyini artıracaq. Karbohidratlar lazım olan zülallar, mineral maddələr, mikroelementlər və vitaminlərlə zəngindir. Bundan başqa maddələr mübadiləsinin intensivliyini artıracaq. Karbohidratlar və yağlar parçalanacaq. Orqanizmi zəiflətmir, isxal və yorğunluq hissi yaratmır. Əslində, çox gözəl yeni ideyalar ağlımıza gəlir. Elton Nama
Hamilton'la mahnı yazmak için değil. Sadece güzel sözlerine vefkileşmiş ya, artık harada okuyacak onları. Gelecekte güzel informasyon ancak ben size vereceğim. Böyle sponsorlarımızla danışacak. Başımız karıştı Elton'a, yeni mahnılara, Vefa Hanım'a, Sona Hanım'a, ama sponsorlar da bizden küser. Böyle ki Melisa Grup'tan danışacağım. Aziz tamaşaçılar, güzel izleyicilerimiz, bilirəm ki ev almak isteyenler ve xüsusilə de bayram qabağı ev almak isteyen tamaşaçılarımız çoxdur. Düşünürler, necə eləyək, hardan alaq, neçiyədir. Biraz pulum var elimde. Niyetimiz var bizim de. Sizin de. Kızlarımızın adına bir tane ev almak istedik. Melisa Grup'a niye geçmişsiniz ki? Melisa Grup elə onu deyir, siz fikirləşirik, biz reklamların görmüşük aslında. İnan çok uygun ki, şartlar var orada. Çok uygun ve çok güzel. Melisa Residence'de artık bir neçə məşhurlar ev alıblar. Mən adlarını anonim saxlamağa psixolog kimi söz vermişim. Ama mən sizin kimi böyle laf söz verə bilmirəm de. Arada deyirəm gedir. Ama Elton çok güzel bir fikirdir. Mən telefon nömrələrini de görürsən. Yani özünə de yerini deyəcəm. Gedəsiz Toma ilə birlikdə məhz xüsusilə ev alasız. Çünkü Melisa Grup'da yəqin ki sabahları yeri gelmişken deyim ki bizi izleyin. Melisa Grup'un nümayəndəsi burada olacaq. Və bütün yeniliklərlə sizi tanış eləyəcək. Amma mən demək istəyirəm ki 30% ilkin ödəniş. Yəni sadəcə biraz dillər pul yığmışıq, amma kirayı yaşayırıq. Biraz da düzəldik, gedib ev alacağıq. Kirayı yaşamayın. Kirayədən biraz pul yığmışsınız. Ev almaq lazım. Əlbəttə gedin, o ilkin ödəniş 30%. O biraz pul ödəyin. 10 ildir kirayı ödəyirlər. Elə o pulu ödəsəydilər, o pulu ay va ay ödəsələr ev qalır axırda özünüzə. Mən ona deyirəm ki yəni 30%-ı ödəyəcəksiniz. Yerdə qalanı da asta asta ödəyəcəksiniz. Və salam, tam təmirli və ya təmirsiz ev, o sizin seçiminizə baxır. Öz, deyir ki, tam təmirli ev ver mənə. Bu başqadır, təbii ki, biraz qiymətində fərqi var. Və deyir ki, özüm elə gözəl təmir eləyirəm ki. Yəni, sizin istəyinizə uyğun. Melisa Group sizə evlər təqdim edir. Melisa Yaşayış Kompleksi, Melisa Residence. Yəni, 20 Yanvar metrosundan Tusi Klinikaya tərəf gələndə, yolun sol tərəfində çox gözəl bir şəhərcik var. Bak, gördüyünüz şəhərcik, bak, elə o şəhərcikdir ki, harada ki, siz ev alacaqsınız. AB binaları təhvil verilibdir. CDY binaları təhvil verilməkdədir. Belə ki, 7 gün 24 saat siz 3w.melisapark.az saytından online olub izləyə bilirsiniz kameralar vasitəsilə. Hansı tikintidə nə getdi? Bugün hansı mərtəbə hazır oldu? Bax, bunları öyrənmək üçün rahat bir mən ilk dəfədir bilirəm ki, bax, belə bir şəraitlər var, inanın. Yoxsa çoxdandan gedib ev alardım. Bir evdə yaşayırıq. Belə binada... şərtlərlə doğrudan da rahat ev almaq. Azər Əliyev küçəsində yaşayırıq. 8 ildə kupçası yox, texniki pasportu yox. Alan kimi kupça verirlər. Yəni belə bilsə gedib əvvəldən Melisa Grupdan alardıq. Ona görə də mən burdan xahiş edirəm bizə də kupça verəsiniz. Yəni Azər Əliyev küçəsinə. Amma Melisa Grupda texniki pasport, kupça, daimi su, qaz və daimi isti soyuq suyu, işığı. Yəni 3 mərtəbəli dayanacaq. Hipermarketler, kafe restoranlar, spa mərkəzləri, hər şey var həyətində. Bir böyük bir şəhərcikdir. Heç yerə getmirsiniz. Şənbə bazar günləri restoran istəyirsiniz, gedirsiniz öz həyətinizdə gözəl bir restorana. İnanın, bütün şəraiti olan ev təklif edirik sizə. Melisa Grup buradan təşəkkürlərimi bildirirəm və Ulduz 3939 və ya 050-240-3939 nömrələrinə telefon açırsınız. Ətraflı məlumat bilirsiniz. Baş ofisimiz Həsən bəy Zərdabi 92A ünvanındadır. Performans sentrin yaxınlığında, yəni elə Melisa Yaşayış Kompleksi tikilən binanın düz yanında baş ofisimiz var. Yaxınlaşın, siz bir fincan çay içəcəksiniz və yarımca saat vaxtınız gecəcək. Bütün ətraflı məlumatı biləcəksiniz. Gedib yaxından tanış olacaqsınız. Və ən əsası eviniz olacaq sizin adınıza. Mən buradan ev alanları ürəkdən təbrik edirəm. Novruz bayramın qabağı, bayramlar qabağı. Bir sürpriz eləmək istəyənləri də lap ürəkdən təbrik edirəm. Sürpriz eləyin. Özünüz özünüzə, həyat yoldaşınıza, oğlunuza, qızınıza. Bundan gözəl heç bir şey ola bilməz. Təşəkkürlər Melisa Grupa. Sabah isə ev almaq istəyənlər, verilişimizi izləyin. 510-38-04 nömrələrinə zəng vurun. Verilişimizi izləyin və nə sualınız varsa Melisa Grupun nümayəndəsinə, Günay xanıma suallarınızı burada yağdıracaqsınız. Belə, buradan təşəkkürlər Günay xanım. Sizi də sabah gözləyirik. Və aha, teç deyir redaktorumuz ki, bəs yuyucu tozlardan danışmamışıq. Teç yuyucu tozları. Bizim baş sponsorumuz LG şirkəti. LG şirkətini texniki texnika tərəfdən çox yaxşı tanıyırsınız. Amma bilirəm ki, LG şirkətinin qeyri-qida məhsullarına isə bax, bizdən tanış oldunuz və qeyri-qida məhsulları olan yuyucu toz Teç hər birinizin evinizin artıq bir əşyasına çevrilib. Çünki gedirsiniz marketlərdən alırsınız. Mən buradan təşəkkür edirəm Teç yuyucu
sürücü tozlarının bütün komandasına. Çünkü herkes bize ancak razılık bildirir. Nömrələri görürsüz. Ne sözünüz oldu telefon açın, deyin. Üçü birinde sayılır. Teç hem iyisi, kokusu özündedir. Hem erpten koruyucusu özündedir. Teç yücü tozları. 5 kilo paltara, paltaryan maşına. Sadece bir kaşık, kaşık da içindedir. 50 gramlık kaşık yuyucu toz əlavə edilir. Vəssalam. Ve bundan başka, ərpdən koruyucu almırsınız. Çünkü artık daxildir ora. Ve xlorsuzdur, xlor qatqısı yoxdur. Əllə də yuyulur, paltaryan maşında da yuyulur. Mən buradan teşekkür ederim size ki, bax, bizi belə bir güzel yuyucu tozlarından tanış elədiniz. Ve her bir hanım çok razıdır. Gedin, marketlerde, dükkanlarda satılır. Deç yuyucu tozlarını arzu eden her bir kəs alıb evine apara bilər. Ve eləcə də ləkəli paltarlar yuyacaksınızsa, bir salfet, bir salfet bəs eləyir ki, siz bu həm də yuyucu tozdur. Ləkələr varsa paltarlarınızda 5 kiloluq paltara bir salfet atırsınız. Yəni köpüklənir, həm yuyucu tozdur, həm də salfet o ləkələri öz üzərinə götürür. Sonra salfetləri atmayın, çünki istifadə edəcəksiniz evdə. Və ən əsası Perio diş məcunları, daha bir sponsorumuz, yəni LG şirkətinin Perio diş məcunları tartar, white, bambuk, total, yani tartar diş taşlarından azad etmek içindir. Diş taşlarını temizlemek için tartar istifade edirsiniz ve daha sonra diş taşları əmələ gelmir. Diş həkimləri məndən küsəcək. Çünkü ben artık tartarı tanıyorum ve Perio diş məcunlarını, tabii ki white ağardacaq, total ve bambuk malicevi içindir, malicevi içindir. Ben buradan teşekkür ederim Teç yücü tozlarına ve Perio diş məcunlarına, xüsusilə də LG şirkətinə. Ve Almanya'dan bizi izleyen güzel bir anamız var. Sara anamız, Polik'in anasıdır. Bizim Tarix Aliyev'in bir nömrəli prodüserin anası bizi izleyir. Sara xanım, qucaq dolu salamlar, bayram əhvallı, bayram qoxulu salamlarımı göndərirəm sizə. Həyat tərziniz daima belə uğurlu olsun, ruzu bərəkətiniz bol olsun. Dünən sizi təbrik edə bilməmişəm, bugün təbrik edək də hamımız. Dünənki çərşənbəniz və qarşıdan gələn çərşənbələriniz mübarək olsun. Bilirəm Almanya'dan bizi izləyirsiniz, amma daima izləyin, çünki demək olar ki, hər gün mən sizə salam göndərəcəyim. Sizi çox istəyirik, Allah bütün analara can sağlığı versin, Sara anamız da onların arasında. Gözləyirik, gəlin çərşənbələri bir yerdə keçirək. Belə. Və aha, Dəniz Mebelə təşəkkürlərimi bildirəm. Dəniz Mebel küsəcək deyəcək, hamıdan danışırlar. Bizə gəlib çatanda axırda Dəniz Mebel salonu. Bu bayram günlərində hər kəs istəyir ki, evində əhval-ruhi olsun. O əhval-ruhi bilirsiniz nədir? Həm ev alırsınız, həm də içini Dəniz Mebelə doldurursunuz. Yeni mebel görəndə xanımlar bizdən razı qalır. Deyil mi, Elton? Düzdür, əlbəttə. Mebelsiz ev olmaz ki. Yeni-yeni. Yeni və keyfiyyətli. İnşallah evimiz təmirdədir. Təmir başlayıb, bitsin. Yəqin ki, inşallah Dəniz Mebel. Tom o günü maraqlanırdı. Tom deyir ki, Lami neçə yədi, necədi? Sahibini də tanıyıram. Sizə isə vasitən etmək. Arzu müəllim, Samir müəllim, buradan təbrik edirəm bayramlarım. Və çox da doğrudan keyfiyyətli, yəni ki, iş təqdim eləyirlər. İnşallah biz də ora müraciət edirik. Elə keyfiyyətlidir ki, bir dəfə alırsan, bir neçə ildə almırsan sonra. Sonra artıq nə edirsən? Deyirsən ki, bunu bağ evinə göndərim, axı yeni mebel istəyirik evdə. Əslində həyat tərzimizi bir balaca gözəlləşdirmək, dəyişmək üçün bizə bir balaca da olsa evdə əl gəzdirmək lazımdır, əhval-ruhi eləmək lazımdır. Onun üçün də ən azı bir yumşaq dəst dəyişməyə dəyər. Çünki Dəniz Mebel salonunda yeni bu dəqiqə deyək ki, bir neçə gün bundan öncə artıq sərgidən gələn mebel dəstləri sərgilənir və mən buradan təşəkkür edirəm Dəniz Mebelin rəhbərliyinə, komandasına. Çünki hər zaman bizim tamaşaçıları düşünərkən elə yenilikləri Dəniz Mebel deyirlər. Babək prospektində yerləşir gözəl Dəniz Mebel salonumuz və bu gördüyünüz gözəlliklər, bu gördüyünüz keyfiyyət Dəniz Mebel salonundadır. Uşaq otağı, gənc odası, qonaq yataq, yumşaq dəstə alan hər bir kəsə, üçü birində kampaniya sayılır bu cihiz kampaniyası. Bahalı hədiyələr bağışlanır. Odur ki, çatdırma quraşdırma pulsuzdur, dizayn xidmətləri pulsuzdur. Yəni sadəcə olaraq Dəniz Mebel salonuna getməyə bəs eləyir. 6 mərtəbəli binamızdır. İstədiyinizi alacaqsınız. Endirimlər var, bayram endirimləri var. Hər kəsi ürəkdən dəvət eləyirəm Dəniz Mebel salonuna, çünki ən gözəlləri mənim fikrimcə, ən yaraşıqlı, ən keyfiyyətlisi elə Dəniz Mebel salonundadır. Evlərinizi bəzəyin, Dəniz Mebel salonuna bəzəyin. Belə. Və Vəfa xanım, dünən çərşənbə idi, necə keçirdiniz? Əla. Qəşəng keçdi. Lider-lidasını izlədiniz. Su çərşənbəsi, ümumiyyətlə mənim ən sevdiyim çərşənbələrdən biridir. Novruz bayramını sevirəm və o bayram əhval ruhiyyəsini sevirəm. Təəssüflər olsun ki, bir
kanalda mən də qonaq idim dünən və oradan elə xalqımızı da təbrik elədim su çərşənbəsi ilə. Yenə də lider kanalının lider televiziyasının həyətində bir belə yaxşı məndə qırğın var idi. Lider tamaşaçılarını bir də təbrik edirəm. Hamı yığılmışdı həyətimizə. Bizim lider televiziyası hər çərşənbə axşamı çərşənbələri qeyd eləmək üçün ikinci günlər lider televiziyasının həyətinə gəlməyiniz bəs eləyir. Çünki çox tonqal, inanın, çox möhtəşəm, müğənnilər. Gələn həftə ikinci gündə olacaq, 28-də olacaq, ayın 7-də olacaq. Ona görə mütləq hər kəsi həm dəvət edirəm, həm də onlar sevinir, mən də sevinirəm. Nə qədər uşaq gəlmişdi, nə qədər uşaqlar oynadılar, oxudular. Gözəl tanınmış müğənnilərimiz oldu. Elton yəqin ki, gələn həftə olacaq mütləq. Gələn həftə mütləq gələcəm, hə, mən burdan söz. Amma izlədim, yəni ki, maraqlı. Çox maraqlı, canlı-canlı. Yəni uşaqları sevindirmək gözəl bir əməldir. Deyilə ki, bayram uşaqların bayramıdır. Əsas uşaqlar sevinir. Təzə paltar geyinirlər, hə? Sonaq, hə? Tonqaldan tullanırlar, hoppanırlar və salın. Təfəq hamı sözünə qüvvət, su çərşənbəsi, yəni baharın, belə deyək də, carçısıdır, gəlişinin xəbər verir. Onun görə mən də çox sevirəm. Artıq bugün yuxudan oyananda hiss elədik ki, bahar abı havası yaranıb. Və doğrudan da mən uşaqlıqda deyirdim, qış fəslini sevirəm. Amma yaş ötdükcən başa düşürsən ki, bahar, yaz fəsli daha gözəldir. Ona görə hamımıza bahar təravətli ömür arzu eləyirəm. Bayramınız mübarək. Bayramınız mübarək olsun. Vəfə xanımın qızlarının şəkillərini istəmişdim. Verişin axırına qədər montaj eləyib hazırlıqla baxaqmı? Bir göstərin əslində. Siz göstərdikcə də biz şərh verərik əslində. Aha. Maşallah. Səbinə qızımdır. Aha. Ekizdilər, ekizlərdən biridir. Bu Lailə ilə ikisi bir yerdə. Səncə oxşamırmı sənə? Bənzəri yoxdur mu? Yox, atalarına daha çox oxşuyurlar. Amma ata da qohumdur da? Yox. Siz qohum deyilsiniz? Yox, yox, yox. Yoldaşından qohum deyilsiniz? Yox. Baxam, oxşuyur, bax. Oxşuyurlar. Biri oxşuyur. Biri oxşuyur. Saçma oxşuyur. Amma belə... Vəfə oxşamırmı sənə? Atasını oxşuyurlar. Mən elə bilirdim, siz qohumsuz əslində. Yox, yox. Sona xanım, bax, necədir? Yəni, bənzərlik varmı? Yoxsa onların xarakteri necə olacaq? Yox, bilirsiniz necədir? Bənzərlik az da olsa var. İstər-istəməz var. Amma bilmədim, hansı birisində idisə, deyəsən, tərslik xarakteri var. Hansı birisində isə? Tərsliyi var. Tərslik var. Ekizlər biraz çətin məsələdir də. Ekizlərin çoxsunda tərslik var. Ekiz qızlar biraz çətin olur. Biz oxşarlardan danışırıq. Amma yəni, demək olar ki, eyni uşaqdılar. Eyni gündə, eyni saatdə doğulan uşaqlardır. Ekizdilər. Amma tamamilə fərqli uşaqlardılar. Yəni, xarakter baxımından çox fərqlidirlər. Çox. Yəni, birinin qırmızı rəng düşkündürsə, biri qırmızı rəngə, o birisi ağ rəngə düşkündür. Yəni, heç cürə... Maraqlı uşaqlardır. Bir gün verişə çağıraq, mütləq çağıraq gəlsinlər və dəvət eləyə gəlsinlər, inşallah. Mən təşəkkür edirəm hər birinizə. Amma xüsusi təşəkkürlərim var, göstərin mənim. Saç düzümümə görə. Qusik məni öldürər. Qusik Simona, gözəl saç daramasına görə mən birini təşəkkür edirəm, mən belə istədim. Dedim, əhval ruhi olsun, o da elədi. Qusik Simon və Zeynəbim, instudiyadan, make-up Zeynəb, vizaj ustam. Təşəkkürlər stilistlərimə, təşəkkürlər Nigar İbrahimova başda olmaqla bütün instudiya kollektivinə. Həcim əlimə təşəkkür edəmək istəyirəm çiçəklər üçün, Ax Çiçəyim komandasına. Təşəkkürlər gözəl çiçəklərə görə və Siribur Atelier həmiş olduğu kimi artıq bir neçə vaxtı məni geyindirirlər və yenə də siz də belə gözəl bir gün ərzində paltar yenilik görmək istəyirsinizsə, paltar tehdirmək, hazırlatmaq istəyirsinizsə, Bay Aida Mamedovaya müraciət edin. Təşəkkürlər Serebro Ateliyərə. Sağolaşıram bugün sizinlə. Sabah görüşəcəyik. Sabah kimlər olacaq sürpriz? Odur ki, sağ olun, salamat qalın. Sabah yenidən görüşəcəyik.